Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış meyxana ustası Rəşad Dağlının illər əvvəl cəza çəkmə müəssisəsində bayram tədbirində iştirak etməsi barədə görüntülər yayılıb. Baku Vez xəbər verir ki, Rəşad Dağlı həmkarı Ağa Mirzə ilə birgə həbsxanada məhkumlar qarşısında meyxana deyərək onların könlünü hoş edib. Qeyd edək ki, qətil törətməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirovun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bu barədə qərar Qaradağ rayon məhkəməsinin hakimi Teymur Qurbanovun sədrliyi ilə keçirilən prosesdə qəbul edilib. Rəşad Əmirov tanışı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirilməkdə ittiham olunur. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb.